Я с соседнего деревни. Как Асахтал приехал договориться, да, если что-нибудь надо, bir şey lazımdı, aparat yoksa yok. Evet, dede. Evin paltar maltar. Siz arabacan dilini bilirsiniz ya. Ha. Bunlar bilirler arabacan dilini. Yok. Bu da bilir. Bu yok. Onlar da yok. İki gün bundan evvel siz buradan gedende bizle bütün şeraiti yarattık. Vakt verdi ki öz emlaklarınızı yığasız, aparasız. Onunla beraber size bir daha biz izah edelim ki eğer kalmak istiyorsanız kalın burada yaşayın. Azərbaycan Respublikasının vətəndaşlarının bütün hüquqları sizə də şamil olacaqdır. Siz burada bizim vətəndaşımız olaraq yaşayacaqsınız. Siz bunu bəzi istəmədiniz və getdiniz və biz sizə kömək elədik bütün əmlaklarınızı yığmağa da, maşına da qoymağa bəzilərinin. Qadın vardı burada, kişi vardı, onlara da kömək elədik. Əmlaklarını qoyduq maşınlara, yola saldı, getdik. Bununla bərabər o gün də biz sizə bu şəraiti yaratdıq və siz bunu müəyyən hissəsini götürdünüz, apardınız. Lakin indi biz bütün humanitar hüquq qaydalarına uyğun olaraq, bütün dünyada qəbul olmuş qaydalara uyğun olaraq bunu nədir? Heç bir vətəndaşınıza, burada yaşayan əhalinin heç birinə qarşı nə bir şiddət, nə bir təpki, nə bir təqlidci söz, heç bir şey deyilmədi. Düzdür? Düz, düz. Hamısını hörmətlə biz yola saldıq, bütün qanunlara uyğun olaraq, yəni insanlıq xatirinə, azərbaycançılıq xatirinə biz öz dövlətimizin bütün qanunlarına riayət edirik, dünya qanunlarına riayət edirik. Asma Hoover özü maslamana. Karo camana üren tanı bemuzna. Üren spenavı manasta aparıldı. Bu oğlan? Bu oğlan koyun kuzularının hamısını aparıldı. Yani biz ona kömək elədik. Bütün sürüsünü de oğluyla bir yerde şərait yarattık. Hala biz müşahiyyət de elədik ki keçirsin o tarafa öz kendini aparsın. Bu vam sazdar yapsa все возможности правильно? Вы забрали свой скот и овец и увезли туда. Все это, которые вы сказали, я очень благодарю за этого, за этого. Ne yaparsın abi? Sıra ben yanına 5 alayım.